Deməli, Əli bəy, birinci sualım nədən ibarət olacaq? Bu, əsasən Qarabağ ətrafında baş verən hadisələrlə bağlıdır. Paşinyan nəyəsə güvənib, özünü belə son dərəcə toxdaq və arxain aparıb Azərbaycanın işğal olunmuş ərazilərinə gəlir. Xocalı aeroportunu faktik olaraq Paşinyan və ermənilərin istər siyasi, istər hərbi rəhbərliyi su yoluna döndərib faktik olaraq təyyarələrin, hərbi vertolyotların biri gedir, biri gəlir. Ancaq bir müəmma da var ki, İlham Əliyev bir zamanlar deyirdi ki, elə İlham Əliyevin müdafiə naziri də deyirdi ki, Xocalı aeroportuna nəinki təyyarə, hətta bir quş qonsa belə onu vuracaq. Bu günlərdə də hətta Ermənistan Təhlükəsizlik Şurasının iclasını nümayişkaranə şəkildə Xan kəndində keçirdi Nikol Paşinyan. Bunlar necə olur ki, baş verə bilir? Çox sağ olun, Qənimət bəy. Təşəkkür edirəm ki, elə proqramın əvvəlindən başladıq Qarabağın ətrafında baş verənləri müzakirə eləməyə. Çox ciddi proses baş verir və erməni tərəfi ötən ilin apreldəki demokratik inqilabdan sonra addım-addım öz mövqelərini bütün dünyada gücləndirir. Bizim hörmətli tamaşaçılar xatırlayacaqlar, Ermənistanda o keçən ilki demokratik inqilab baş verən zaman mən yorulmadan danışırdım, yazırdım ki, baxın, Ermənistanda demokratiyanın bərqərar olması, hakimiyyətə xalqın seçdiyi insanların gəlməsi oradakı hökuməti gücləndirəcək, onların əl qolunu açacaq. Onlar baxmayaraq ki, bundan sonra da bizim üçün işğalçı olaraq qalacaqlar və gerçəkdən də işğalçıdırlar, beynəlxalq hüququ pozurlar. Amma onların reputasiyası dünyada fərqli olduğuna görə onlara hörmət artacaq və 2018-ci ilin sonunda Ermənistan dünyada ilin ölkəsi elan olunanda bu onlara çox böyük bir imtiyazlar verdi, imkanlar yaratdı. Və Ermənistanın yeni rəhbərliyi də o imkanlardan istifadə edib öz mövqelərini gücləndirir. Əlbəttə, Paşinyanın öz daxili problemləri də var. O bir tərəfdən belə agresiv davranışlarla mübarizədə olduğu, əslində əks tərəfdə olan Qarabağ klanının etimadını qazanmaq istəyir. Onlara təlqin eləmək istəyir ki, sizi mən öz nümayəndəniz olan heç də Sarkisyandan, Köçəryandan pis müdafiə eləmərəm. Bir tərəfdən onların dəstəyini qazanmaq istəyir. O bir tərəfdən də əlbəttə ki, onun da öz proqramları var. Yəni, düşmən ölkədir, öz qayğıları var. Bizimlə müharibə vəziyyətindədirlər. Onların maraqları ilə bizim maraqlar daban-dabana ziddir. Biz özümüzü müzakirə eləməliyik ki, biz niyə bu günə qaldıq? Bəli, niyə görə artıq bizim nə müdafiə nazirimiz əvvəlki bəyanatları verə bilmir, nə İlham Əliyev əvvəlki lazım gəlsə ilə başlayan cümlələri artıq qura bilmir, tərcitdiriblər ona bu cümlələri qurmağı. Və biz sadəcə oturub müşahidə eləyirik Ermənistanın etdiklərini. Deməli, Xarici İşlər Nazirliyinə bir nümayəndəsi vasitəsilə dünya ictimaiyyətinin tanımadığı, yeni təyin olunmuş bir diplomat vasitəsilə acizanə bir etiraz bəyanatı veriblər. Sadəcə işarə qoymaq xatirinə ki, biz cavabsız qoymadıq Ermənistanın Təhlükəsizlik Şurasının Xan kəndində toplaşmasını. Bu, böyük beynəlxalq skandal olmalı idi. Bilirsinizmi? Əziz həmvətənlər, mən açıq danışacağım. Əlbəttə ki, ordunun indiki vəziyyətində, mən onu nəzərdə tuturam ki, mən əsgər və zabitlərimizin şücaətinə əminəm. Onların vətənsevərliyinə əminəm. Aprel döyüşləri bunu göstərdi. Amma bizim silahlanma ilə bağlı, qida, müalicə ilə bağlı çoxsaylı problemlər var və bu vəziyyətdə bir halda ki, Rusiya rəsmiləri özü deyir ki, Azərbaycan ordusuna biz etibarsız, yararsız silahlar satmışıq və bir halda ki, bu günlərdə sosial şəbəkələri tərxis olunmağına, evə getməyinə 15 gün qalmış şəhid olmuş əsgərin son mesajı silkələdi. Şəxsən mən o mesajın təsirindən çıxa bilmirəm. Anasına yazır ki, mən bir neçə günə gələcəm, amma bilirəm evimizdə pul yoxdur. Atamdan soruş gör, mənə 15 manat pul tapıb göndərə bilərmi? Bu durumda əsgərlərimiz var bizim ön cəbhədə. Bu şəraitdə mən əlbəttə ki, bugün Azərbaycan hökumətinə təklif eləyə bilmərəm ki, durun siz hərbi əməliyyatlar başlayın. Kimlə? Bu, real müəssuliyyətli söhbət ola bilməz. Amma baş verənlər böyük bir beynəlxalq skandala çevrilməlidir. İlham Əliyev niyə durub baxır bu baş verənlərə seyirci kimi? Onun ölkəsində, onun rəhbərliyi elədiyi ölkədə baş vermir bu. İşğalçı açıq-aşkar işğalçılığını dünyaya bəyan edir.
əvvəlcə oğlunu göndərdi Qarabağda xidmətə. Yaxşı, bəs deyirdiniz ki, sizin rəsmi mövqeyiniz belə idi ki, Qarabağın özünü müdafiə qüvvələri işğal edib, biz qarışmırıq, heç dövlət kimi də tanımırıq. Qarışmırsan, sənin oğlun başqa bir ölkənin beynəlxalq hüququnun tanınmış ərazisində necə hərbi xidmətdə ola bilər? Qonaq getməyib, bu hərbi xidmətə sənin müdafiə nazirliyin rəsmən 10 minlərlə ermənini göndərir Azərbaycan torpaqlarına, ora yazılır Ağdama düşdü, Füzuliyə düşdü, Xankəndinə, Şuşuya düşdü əskəri xidmətə və nəhayət öz oğlunu da ora göndərirsən və Azərbaycana rəhbərlik eləyənlər ağızlarına su alıb otururlar, heç bir beynəlxalq müzakirə cəhd eləmirlər. Eləcə də, indi Ermənistanın Təhlükəsizlik Şurasının Azərbaycan torpaqlarında nə işi var? Tutaq ki, sizin dediyiniz kimidir, bunu erməni separatçıları işğal eləyiblər, indi tabi olmurlar Azərbaycana. Bəs sən başqa bir ölkəsən, sənin nə ixtiyarın var ki, sən Təhlükəsizlik Şurasını Azərbaycan torpaqlarında keçirirsən və bu ölkəyə rəhbərlik eləyənlər hardadır, niyə yatıb qalıblar, niyə ciddi beynəlxalq müzakirələrə təşəbbüs göstərmirlər? Azərbaycanın bu diplomatik nümayəndəlikləri Xarici İşlər Nazirliyi hansı gün üçündür? Bu ölkənin başçısı hansı gün üçündür? Niyə susub oturublar? Niyə görə bizi gütdürməklə məşğuldurlar? Ancaq bizə qarşı təxribatlar planlaşdırmaqla məşğuldurlar. Bu torpaqların təəssübünü çəkmək heç mi yoxdur? Niyə görə səsləri çıxmır? Çünki minnətlidirlər. Çünki bu saat dünyanın hər yerindən zərbə alırlar. Korrupsiya skandalı, korrupsiya skandalı dalıca gəlir. İfşa, ifşa dalıca gəlir. Baxın, bugün Almanya Bundestagından yeganə bir deputat var idi ki, həmin insan haqları ilə bağlı vaxtı ilə 2013-cü ildə Strasser'in siyasının əleyhinə səs vermişdi və Azərbaycan hökumətinin lobbi şəbəkəsinə düşmüşdü. Onu bugün cərmələdilər 20 min avro. Çox güman ki, mandatını da itirəcək bu gedişlə. Deməli, Azərbaycan hakimiyyətinin lobbi şəbəkəsi bütün dünyada vurulur, hər yerdə. Hər tərəfdən cinayət işi ilə gəlirlər üstlərinə. Fikir verin. Deməli, bugün artıq Avropa Şurası rəsmən elan eləyib Azərbaycandakı bu korrupsiya ilə bağlı məsələni ikinci dəfə müzakirə çıxaracaq. Azərbaycanla bağlı, korrupsiya ilə bağlı məhz, insan haqları ilə bağlı yox. İnsan haqları ilə bağlı saysız hesabsız qətnamələr vardır. Korrupsiya ilə bağlı, Azərbaycanla bağlı Avropa Şurasının artıq qətnaməsi var, keçən il qəbul olunub. Və onlarla insana Avropa Şurasına giriş qadağan olunub, məhz Azərbaycandakı korrupsiyanın iştirakçıları olduğuna görə. Amma indi Avropa Şurası yenidən məsələni müzakirə çıxardır. Avropa Birliyi çox ciddi sanksiyalar anons edir. Baxın, bu günlərdə elə Avropa Birliyi Magnitski aktına qoşulacağını bəyan edir. Siz başa düşürsünüz yəqin ki, hər kəsə mən nəzərdə tuturam ki, bu Azərbaycan məmurları üçün nə deməkdir? Ola bilsin ki, Amerikanın sanksiyaları Azərbaycan məmurları üçün çox şey demək deyil. Çünki Azərbaycan məmurlarının əksəriyyətinin gediş-gəlişi, biznesi, övladları Avropadadır. Amerikada çox az adamım var. Avropa Magnitski aktına qoşulursa nə deməkdir? Azərbaycanda insan haqlarının pozulmasında iştirak eləmiş məmurlara qarşı Avropa Birliyi sanksiyalar tətbiq edəcək. Başlarının hayındadırlar. Bütün tərəflərdən deməli, sanksiya üstündən gəlir, təhdid üstündən gəlir və bunlar başlarını qoruyurlar ki, səsimiz çıxmasın. Və indi İlham Əliyev, deməli, xalqdan beli bağlı deyil, dünyada bütün lobbi işləri hamısı ifşa olunub, əlində bircə özünə üstünlük verən mövqey qazanıb ki, mən baxmayaraq ki, insan haqlarına hörmət eləmirəm, baxmayaraq ki, seçkiləri saxtalaşdırıram, baxmayaraq ki, Avropalı siyasətçiləri də satın almağa bir 50 milyon xərcləmişik, amma Ermənistanla sülh tərəfdarıyıq. Bax, o sülh tərəfdarı olmanı özü üçün sonuncu bir imtiyaz kimi saxlayıb ki, bizi tamamilə bu masadan sıxışdırıb çıxarmayın, daha fikirləşməyin ki, axı, bizim nəyə lazımıq? Bəli, ona görə lazımıq ki, biz təslimçilik həddində sülh tərəfdarıyıq. Yəni, Azərbaycan olsa sülh tərəfdardır. Uşaqdan böyüyə qədər bizim torpaqlarımızı işğal eləməsəydilər, bizim nə işimiz vardır ki? Bizim savaşımız da vətən müharibəsidir, torpaqlarımızın geri alınması üçündür. Bizim o döyüşdə, səngərdə yatan əskərimiz də əslində sülh üçün mübarizə aparır. Bu mənada bizim narahatçılığımız yoxdur, amma Azərbaycana rəhbərlik eləyənlər dünyaya təqdim edirlər ki, biz o qədər bu Ermənistanla münaqişə məsələsində dilsiz, ağızsızıq ki, bizim kimi başqa rəhbəri daha haradan tapacaqsınız? Nə olsun ki, indi biz böyük miqdarda korrupsiya ilə məşğuluq, seçkiləri saxtalaşdırırıq, öz xalqımız özümüz bilərik. Siz bizi tamamilə
təcrid eləməyin. Biz hələ lazımıq. Bəlkə Azərbaycan xalqına hansısa qeyri-populyar sülh sazişlərini qəbul etdirmək lazım gələcək. Onu bizdən yaxşı kim eləyər? Çünki bizim o hissimiz yoxdur, biz narahat deyilik. Biz səngər görməmişik. Biz əsgər anasının nə çəkdiyini təsəvvür eləmirik. Biz qazinin ağrılarını hiss eləyə bilmirik. Biz o sülhü Azərbaycan xalqına qəbul etdirərik. Ona görə baxın, ona görə susurlar. Başlarını qoruyurlar. Nə olur olsun, susaq, başımızı qoruyaq, tamamilə təcridə düşməyək və dünyaya mesaj verək ki, bizdən hələ də faydalanmaq olar.